yatmırdım, səhərəcən otururdum. Yuxu nədir bilmirəm, ancaq kristoda otururdum. Artıq elə bir vəziyyətə gəlib ki, xəstə imdad istəyir. Düz 18 ildir ki, bu xəstəlikdən əziyyət çəkirdi. Həkimlər dəfələrlə ona əməliyyat olunmasının vacibliyini bildirsələr də, o qəti qərar verə bilmirdi. Nəticədə vəziyyət o qədər pisləşdi ki, artıq əməliyyata razılıq verməkdən başqa çarəsi qalmadı. Davuşa gördüm ki, nəfəs ala bilmirəm. Axır vaxtlar heç nəfəs ala bilmirəm. Doluq bir dənə xoraya qaşığı oda bilmirdim. Su içirdim, boğazımda qalırdı, vururdular küvəyimi. Əməliyyatın yeganə çıxış yolu olduğunu dəfələrlə eşitmişdi. Lakin bu dəfə hər şey gözlədiyinin əksinə oldu. Həkimlər əməliyyat qərarından imtina etməyə məcburiyyətində qaldılar. Durub qalışam, gedib dirənir. Buna bax, qabağı bağlıdır. O birisi xəstəxanalara getdim, qorxurdular, onları qınamırdım. Deyirdim, nəfəs borusundadır, üstündə də qorxuruq. Onkolojiya deyirdi, get, hara get. Hər dəfə bir şey olurdu, qorxudan qalırdı. Çox biz vəziyyətdəydim. Az qalırdım özüm öldürəm. Çox biz şeydi. Qalxanvari vəz əməliyyatında kitabda yazılan nə cür ağırlaşma varsa, istər anesteziyoloji baxımdan, istər cərrahi baxımdan bu xəstədə 99% gözlənir. 1% Allah'a qalır. Yəni, anam demək olar ki, 2 il ərzində bəlkə yıxsın bir yerə, bəlkə bir normal 15-20 saat yuxu yatmamışdı. Yəni, yuxu döyürdü. Yəni ki, gecələr yuxusuz qalırdı, yəni bunun əziyyəti vardı, boğulurdu. Xəstəlik nə qədər ciddi olsa da, həkimlər bir məqsəd üçün mübarizə aparırlar. Ona qalib gəlmək. Bunun üçünsə, çox zaman böyük riskləri göz önünə almaq məcburiyyəti yaranır. Burada dəqiqələr İnsan həyatında böyük önəm daşıyır. Yəni, dəqiqələr insan həyatının sonu deməkdir. Biz protokoldan kənara çıxdıq. Dünyada bu qəbul edilməzdir ki, bu boyda vəzi, bu boyda əməliyyatı laringial maske ilə gedəsən. Mümkün deyil. Ağla sığmaz bir şeydir. Amma biz o 1%-i tutduq və əməliyyatımızı bitirdik. Xəstəyə mən haradasa 4-5 il bundan qabaqda baxmışdım. O vaxtda əməliyyatlıq quru var idi, zobu var idi. Bacılarını əməliyyat eləmişəm. Və buna da təklif elədi ki, gəl sən də əməliyyat eləyək. Xəstə nə isə gəlmədi. Və bu 5-6 ilin söhbətinə eləm ən azı. Bu müddət ərzində də bu qalxanvari vəz daha da böyüməyə başlayıb. Bacı qardaşlar da var idi, onlar elətdirdi. Elə dedim, bu dəfə elətdirəm, bu dəfə. O qədər əziyyət vermədi. Sonra hansı xəstəxanalara getdim, hansı şeyə getdim, yaxın durmadılar ki, nəfəs boru, qorxdular. Nəfəs borusunun üstündədir. Çox ağır idi vəziyyətim. Əsəb keçirirdim, 8-ci mərtəbədə yaşayıram. Az qal elə vaxt olur ki, istəyirəm özüm atam həydən. Başımı yuva bilmirdim, dolu qaşıqla xörək yiyə bilmirdim, iş görə bilmirdim, nəfəsim gedirdi, gəlmirdi. Xəstə çalışır ki, terapevtlər yanında özün müalicə elətdirsin. Terapevtlər yanında da bir sıra müalicələr alıb və həqiqətən bir tərəfdən terapevtlər də qınayıram. Nəyə görə? Xəstənin də qorxudurlar ki, əməliyyat elətdirmə, sənin zobun çox böyüdür. Əməliyyat elətdirsən, ölərsən, səsin batar, fəsad verərlər sənə cərrahlar. Bu, təsəvvür edir ki, həkimdən imdad gözləyən insanı bu sözlərlə deyirsən, biraz da özü qorxur, biraz da ailə problemləri əşidir, yox, əməliyyata getmir. İki dənə oğlum var, onlara bildirmirdim ki, vəziyyətim axırdı.
operasiya gələnə qədər bildirmədi. Ki, şaxdırdı. Həkimlər nə deyirdi, necə demirdilər. Həkimlərin də başı qabağında baş əyirəmir. Onları mən qınamıram, qorxurdular da. Həyatı bitmiş insana nədən olar kümək eləsin. Artıq elə bir vəziyyətə gəlib ki, xəstə həyatı göstərişlə gəlir ki, imdad istəyir. Xəstə oturaq vəziyyətdə periferiyada saturasiyası 80-lərdədir. Normalda 100-ə yaxın olmalı, 98. Bu, onu göstərir ki, bədən hələ sakit vəziyyətdə oksigenlə təchiz təmin olunmur. Kompüter tomografi elədik xəstəni ki, görək bu UR nə vəziyyətdədir. Üzdən görünəni görürük, amma arxada nə var, görmürük. Həqiqətən gördük ki, çox böyük bir zobu var. Bu zob nəfəs borusunu, yemək borusunu belə yer dəyişməyə uğradıb. Yer dəyişməsindən əlavə, mənfəzin bağlayıb. Anamın ən əsası boğulmalar baş verirdi, ən çox, yəni nəfəs borusunda problem yaranırdı. Yəni, ən çox da əsasən bu isti yay havalarında, yəni gərək bir şəxs bir nəfərə yanında olmalıdır ki, bu pastayın yanında adam olsun. Yəni, bu çox çəkildir. Yəni, özü gördüyü kimi zob həddindən çox böyük idi, çox əziyyət verirdi, nəfəs çaşınmaması olurdu tez-tez. Yəni, anam demək olar ki, bir iki il ərzində bəlkə yıxsın bir yerə, bəlkə bir normal 15-20 saat yuxu yatmamışdı. Heç gecə yatmadım, səhərəcən otururdum. Yuxu nədir bilmirəm, ancaq kristoda otururdum. Başımı uzatə bilmirdim, başımı yuva bilmirdim, nəsə soğan soyub yemək pişirə bilmirdim, əylə bilmirdim də başımı yuva bilmirdim. Konsilium elədik, xəstə təbii ki, tam yoxlandı. Artıq bu xəstədə əməliyyat həyatı göstərişdir. Bu xəstələrin hər şeyi siftədən ağır başlayır. Təbii ki, xəstənin yaxınları deyir ki, ay doktor, burada nə var ki, iki bacımızı əməliyyat eləmişsən, sabah suyun gedib. Bu da bir az ondan böyükdür də, burada nə var ki, bunu xəstə deyə bilər, çünki onun tibbi savadı yoxdur, bu belə düşünə bilər. Amma mən həkim, xüsusilə neçə illər bu sayədə işləyəndə, mən gedəndə bilirəm nəyə gedirəm və məni nə gözləyir. Yəni, qalxanvari vəz əməliyyatında kitabda yazılan nə cür ağırlaşma varsa, istər anesteziyoloji baxımdan, istər cərrahi baxımdan, bu xəstədə 99% gözlənir. 1% Allah'a. Düz saat yarım anesteziyoloqlar xəstənin üzərində əyləşdilər. Siz təsəvvür edin ki, xəstəni intubasiya eləməkdən ötürü xəstəni yatızdırmaq lazımdır. Orta hesablan götürün ki, traxiyanın mənfəzi olmalıdır, haradasa bir 3-4 cm, amma bu 1-2 mm olub. Xəstə onun hesabına nəfəs alır. Və intubasiya eləməkdən ötürü də xəstəni yatızdırırsan, beyni ayırırsan, Yəni ki, siqnal gəlmir, xəstəni aparata qoşursan. Bu, müddət ərzində, bir neçə dəqiqə ərzində xəstənin nəfəs borusuna borunu salmalısan. Əks halda beyin qidalanması pozulur, xəstə sağ qalsa belə iflic vəziyyətində olur. Anesteziyoloqlarımız bir cəhd elədilər, düşə bilmədilər. Hava verirlər, saturasiya qalxır. İkinci cəhd elədilər, düşə bilmədilər.
nazik boruya keçdi, üçüncü cəhd elədilər, düşə bilmədilər. Fibroskopla o bronxlara baxan kamera var, o ilə müşahid edib sonra, yəni bu anesteziologiyanın protokoludur. Yəni bütün dünya istər anesteziologiyada, istər cərrahiyyada bir protokol tərtib edib ki, bütün dünyanın cərrahları və yaxud anesteziologları bu üzrə getməlidir. Və həqiqətən də anesteziologlarımız çox optin anesteziologlardır. Fikirləşdilər ki, xəstəni ayıq vəziyyətdə intubasiya edək. Xəstəni nəfəs alanda heç olmasa borunu sala bilək. Beşinci cəhd alınmadı. Hətta altıncı cəhd burun tənəfüs yolundan belə intubasiya eləməyə çalışdılar, o da alınmadı. Siz təsəvvür edin, bu manipulyasiyanın hamısı da travmadı. Xəstənin o 2 mm yeri qalıb, o 2 mm-də atok ödəm oldu, xəstə artıq boğulur. Maska tutursan, hava verirsən, xəstənin saturasiyası qalxır, çəkən kimi xəstənin saturasiyası düşür. Burada dəqiqələr insan həyatında böyük önəm daşıyır. Yəni, dəqiqələr insan həyatının sonu deməkdir. Siz təsəvvür edin ki, biz nə yaşayırıq? Çöldə də xəstənin qohumları, iki oğlu, yeganə son ümidimiz. Yəni, bütün dünyanın qəbul elədiyi protokollardan istifadə elədiyi anesteziyoloji baxımdan. Hələ cərrahi heç başlamamışıq. Mən təklif elədim anesteziyologlara ki, uşaqlar, gəlin siz buna laringial maska ilə hava verin. Mənə də 5 dəqiqə vaxt verin. Sən görürsən şeyi. Trubkanı sarsan, gedir axı. Gedib dirənir orada. Buna bax, qabağı bağlıdır. Şeydən sonra bağlıdır. Fibroskopla da sən oraya gedəməzsən. Bunu ancaq laringial maska ilə havasını təmin edə bilsəz, mən keçərəm uzaq başı tez təzir çıxarıb, maksimum traxistanı soğarım. Xəstənin adamlarına da dedik, amma burada o 5 dəqiqə bir qızıl bir müddət. Çünki əgər o ilə tənəfüs təmin olunmasa, ürək fəaliyyətini dayandırmaq olar. Ürək fəaliyyəti dayandısa da, baxma ki, bütün reanimasyon tədbirləri görülür xəstə. Yəni, ölüm riski, stolda ölüm riski heç əməliyyata başlamamış görə çox yüksəkdir. Valideynləri ilə, yaxınları ilə bir daha görüşdüm xəstənin və ciddiliyinlə başa saldım. Həqiqətən, mən də bir anam oğluyam. İki oğul böyük oğlanlardır, məsələn, göz yaş döktülər. Amma görürlər ki, başqa çıxış oluyor. Biz artıq o protokoldan da çıxdıq, dünyanın qəbul elədiyi protokoldan da çıxdıq ki, bəlkə 1%-dən də az bir ümidimiz var. Nəsə xəstəyə bir kömək eləyə bilərik, bəlkə o da. Yəni, orada həmin anda desəm ki, yəni, İnsan nisbətən ağlı başından gedir, yəni biraz çətin olur. Yəni qərar vermək çox çətin olur. Yəni bu həkimimiz də bildirir ki, yəni bundan sonra vaxt çox laf çətin ola bilər. Yəni boğulmalarla pis başlaya bilər. Yaxın qoymalarla razılaşmırdılar ki, yox lazım, deyil bu lazım. Amma yəni mən inandım ümumiyyətcə, həm həkimimizə inandım. Sağ olsun, çox sağ olsun. Yəni Allahın köməkliyi ilə yəni təbii ki, şəfanı verən Allahdır. Yəni Allahın çox inandıq ki, bu işdə əmələ doğrular çıxacaqlar. Uşaqları razı edilər ki, doktor, nə bilirsən elə, anamız sən əlindədir. Ya Allah deyib başladıq. Anesteziologlar sağ olsun, tənəfüsünü təmin elədilər və haradasa 5-10 dəqiqəyə qədər mən traxiyaya çatdım. Şükür Allaha, heç traxastomik boru qoymağa da ehtiyac olmadı. Burada artıq anesteziologu keçdi, başladı cərrahi fəsadlar. Cərrahi fəsadlar nə ola bilər? Qanaxma ən böyük. Traxiyanın zədələnməsi, yemək borusunun zədələnməsi, hər iki tərəfdə və yaxud bir tərəfdə sinirin zədələnməsi. Bu qanaxma fonunda qalxanvari ətraf vəzi görə bilmirsən, qalxanvari ətraf vəzin zədələnməsi. Şükür Allaha bir problemimiz olmadı. Elə laringial maska ilə də əməliyyatımızı bitirdik. Qalxanvari vəz 30-40 cm enində, 20-25 cm hündürlüyündə bir vəz və əməliyyat vaxtı qan itirməmiz yoxdur. Amma elə o vəzin içində ən azı bir yarım litr qan gedir.
Xəstənin qanı da aşağıdır. Düzdür, anesteyoloqlarımız sağ olsun. Bütün bu tədbirləri göz önünə alıblar, hazırlıq getmişik. Və əməliyyatı uğurla başa vurduq. Göydə Allah yerdə o həkimlər məni həyata qaytardı oğlum. Çox biz vəziyyətdə idim. Az qalırdım özüm öldürəm. Çox biz şeydir. Mən 18 ildir yaşamıram, çöl görmürəm, bayır görmürəm oğlum. Onlar məni həyata qaytardılar. Siz təsəvvür edin ki, gözlərimizin önündə zob çıxan kimi xəstənin saturasiyası 98-ə qalxdı. Açanda gördük ki, nəfəs borusu da traxameliyyatçı olub. Yəni, bu da fəsadın. Traxameliyyatçı, yəni, traxeya divarı kağız kimidir. Və onda dedik ki, Allahdan oldu ki, heç buna biz intubasiya edə bilmədik. Çünki bu xəstəyə anesteziyoloq intubasiya eləyə bilsəydi belə, mütləq bu traxeya zədələnir. Əlbəttə, bunlar hamısı Allahın işidir. O, Allahdan ümid kəsilməyibsə, bu bir, demək ki, bəndə nə barədir ki, ümid kəssin. Bütün doktorlara can sağlığı versin oğlum. Allah onların əllərinə güc qüvvə versin ki, bütün xəstələrə şəfa versinlər. Boğazımdan o götürülür, elə biləmişə hava bütün ağzımda içimdədir. O dərəcim. Mən bütün bu xəstə, zob xəstələrinə onu deyə bilərəm ki, siftə günündən düşün, bu günə özü-özü qoymu. Sağlamlığımı olsa itirməyim, bu günə qoymağın özü-özü. Siftə günündən. Bildiniz ki, zob operasiyalıqda girin. Valla, heç nə bilmirsən. Bir dənə buradan aparamda bildim, heç nə. Bir də reanimasiyada da ayıldım. Xəstəmiz əməliyyatdan sonra da ayıldı. Səsi də yerində, tənəfüs də eləyir. İlkin müayinələrimizi keçirdik. Qalxan var ətraf vəzlərdə də zədələnməmiz yoxdur. Qan itirməmiz də yoxdur. Heç elə bil ki, belə bir şey olmuyor. Valla, mən bu hissləri ifadə edə bilmirəm. Mən hər cür söz danışa bilərəm. Amma özüm bir cərrah kimi bu hissləri yaşadığıma görə, mən bunu bilmirəm nə söz deyim ki, bu ifadəmin heç olmasa mində birinə yaraşdırım. Amma ən gözəli odur ki, biz ananı övladlarına sağ-salamat verdik. Və bu xoşbəxtçilik bizə bəsdir. Bunun savabı da inşallah düşünürəm ki, bizə də kifayət eləməsə, övladlarımıza kifayət eləyər.